Qarın saxtı gəlir. Hələ şlanqı apara bilmir. Açıb yığmadı, düzdür dağılır. Yox, ay bala, onlar da bizim səni məhkumi insanlar. Göyün üzündənlər, yazılma neyə? Əslində o binanın biz altın mərkəbəsində də su şlanq olmalı. Bəli, o başqa sözlər. Çünki ən birinci mən bir sürü xəbər verməli ki, yanır, o təhsil gəlir. Hələ biz də gidiyor. Pazarlı çıxıyor. Hay, içərdə adam qalıb, e? Ankara. İçərdə adam qalıb. Görmüsən indi yanağın düz altında. Yanağın altında içəridə adam qalıb. Yanağın altında fərlər var. Ha, de. Əslində onlar yanmır ki, fərlər özləri çıxırlar. Əslində köməkli edirlər. Ha. Bak, köməkli edirlər. Kömək çıxmalı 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 edirlər.